Ramazan ayı Allahın rəhmət ayıdır. Allahın mərhəmət ayı, məğfirət ayıdır Ramazan ayı. Allah bu ayı çox sevir. Bu ayda Allahın bəndəsinə yaxınlığı tam fərqli olar. O qədər dəyərlidir ki, bu ay, Allah bu ayı bütün aylardan üstün eləyir. 11 ayın sultanı adını verib Ramazan ayına. Bu ay feyz ayıdır, bu ay Allah dərgahında yüksəlmək ayıdır. Bu ayda Allah insanları xüsusi bir ziyafətə dəvət eləyir. O ziyafət də ruhun qidasıdır. Bir mənəvi ziyafətə dəvət eləyir Allah, mənəvi paklığa dəvət eləyir. Ramazan ayı Allahın qəzəbini söndüyü, rəhmətinin yağış kimi yağdığı bir aydır. Cənnətin qapısının açıldığı, cəhənnəmin isə qapılarının bağlandığı bir aydır.